İndi təqdim edəcəyimiz sujetdə Tərtər rayonunun Səhləbat kəndinin igid oğullarından biri Vətən uğrunda medalı ilə təltif edilən Şəhid Orxan Aslanlıdan bəhs olunur. Şəhid Orxan Aslanlı 1992-ci il noyabrın 20-sində Tərtərin Səhləbat kəndində dünyaya gəlib. Bəstana deyir ki, vətən müharibəsi başlayanda Orxan döyüşlərə könüllü getdi. Yaxşı oğul dayısına çəkər deyiblər. Elə dayıları da 1-ci Qarabağ müharibəsinin qan qadasından keçmişdilər. Orxanın yaxın qohumları erməni terrorunun qurbanı olub. Şəhid analarına bir şəhid anası kimi demək istəyirəm ki, o bizim balalarımız gedib torpaq, ana bacı uğrunda gedib şəhid olubdur. Biz başımızı dik tutub qürur olmalıyıq. Bu oğlum şəhid olubsa da, torpaqlarımız, nəvələrimiz var, balalarımız var. Üstə onlar gəzəcəkdir. Orxan gilin qanı nahaq axmayıbdır. 4 il əvvəl aprel döyüşləri zamanı da orduya könüllü yazılmışdı Orxan. Daha sonra 4 dəfə könüllü kimi hərbi komissarlığa müraciət etmişdi. Vətən müharibəsi başlayan gün anasından xeyir dua alıb döyüşə gedir. Ağdərə, Suqovuşan və Talış kənd uğrunda qəhrəmancasına döyüşür. Orada qol və sinə nahiyəsindən yaralanır və yenidən döyüşlərə qatılır. Döyüşə gedərkən cibində möhürünü də aparmışdı özündən. Yaralanıbdı. Sinə buna deyiblər ki, sən çıxardıq da yaralısan. Qardaşım razı olmayıbdı. Möhürü cibindən çıxardıq, sinəsinə basıb həmən yaralı yerinə bir də döyüşlərə qatılmışdı. Uşaq yaşlarından atamızı itirmişik, Orxan Mahim. Həm qardaşıydım, həm də ataydım. Oktyabrın 8-də şəhid xəbəri gələn Orxanın 28 yaşı 40 mərasimi günü tamam olub. Orxan şəhid olanda, yəni həmən vaxtı Tərtərdə şəhid dəfini biraz çətin olurdu. Düşmən atırdı, qəbrxanlığa sinaryatlar düşürdü. Amma yenə də heç kim oranı tərk eləmirdi. Hamı Orxanın dəfinində iştirak elədi. Qəhrəman oğlan idi. Heç müharibə başlamamışdı, həmişə danışırdı ki, yəni bu döyüş olsaydı, müharibə başlasaydı, gedib onlar kimdir ki bizim torpaqlarımızı alar, bizim torpaqlarımızın üstündə oturar. Biz onları məhv eləməliyik. Müharibə başlasaydı, gedib döyüşərdik, kişi kimi onlara qalib gələrdik. Bəli, Orxan kişi kimi döyüşdü və qalib gəldi. İndi məzarı üstündə bu sözlər yazılıb. Yalqız qaldın, ana, məni əff eylə. Torpaq dardaykən necə qalardım? Tərbiyə etmisən halal südünlə. Vətən yarasını qanımla sardım. Orxan vətən yarasını qanıyla, canıyla sardı. Yaxınlarının qisasını alaraq şəhid oldu. Arzusu vətən torpaqlarını azad görmək idi. Arzusuna çatdı, borcunu vətənə artıqlaması ilə ödədi. Belə oğulların adını daim uca tutaraq xatirələrini yaşatmaqsa bizim mənəvi borcumuzdur. Ruslan Həsənov, Xəbərlər.